Salam, hər vaxtınız xeyirli olsun, dəyərli müştərilərimiz. Bu gün isə Xırdalan şəhərində 5 salı məktəbin yaxınlığında yerləşən belə bir otaqdan 2 otağa düzəlmiş mənzil çəkib təqdim edirəm sizə. Çəkilişi qonaq otağından başlamışam. Qonaq otağında mətbəx bir yerdədir. Bu yer mətbəx üçün nəzərdə tutulub. Ümumi sahəsi 44 kvadratdır. 6 mərtəbəli apartmanın 4-cü mərtəbəsində yerləşir mənzil. Burada belə balkona çıxışı var. Təmirli vəziyyətdədir, yəni alıb girib yaşamaq olar. Kombis də mövcuddur. Qonaq otağını bir də çəkib təqdim edirəm. Sənədi müqavilədir, qazı, su, işığı binada mövcuddur. Burada belə yataq otağıdır. Ümumi sahəsi bir də vurğulamaq istəyirəm, 44 kvadratdır. Qiymət 55.000 manatdır. Real alıcılı alanda yenidə dizim qədər indirim olunacaq. Burada da belə bir əlavə sahəsi var. Yəni, kladovka yığdırmaq olaraq, əşyalar yığmaq üçün. Burada da belə sanitar qovşağı yerləşir. Buranın da aksiyaları mövcuddur. Belə izləyicilərimiz, video axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmanızı, video bəyənməyinizi gözləyəcəm. Sağ olun.